Deməli 20 dekabr 2022-ci il. Mən Sultanlı Etibar Mübarizoğlu 2-ci Qarabağ müharibəsi iştirakçısı. 4 medalla təltif olunmuşam Cənab Prezident Ali Başkomandan tərəfindən. Özüm könüllü iştirak eləmişəm müharibədə. Can qoymuşam. Və bir ildən çoxdur ki, bu torpaq sahəsi mənimdir. Yəni sənətlə məndədir. Mən də burada özüm üçün məşğulluq üçün ferma tikirəm. Yəni balaca tövlə tikirəm ki, maldan, heyvandan, qoyundan, quzudan, yəni toyuqdan, cüzədən saxlayım, nəsə özüm üçün dolanışıq yolu tapım. Suraxanı rayon icra hakimiyyətinin nümayəndələri dünən gəlib Hərbəzorbu ilə. Mənim burada ustamı, fəhləmi, yəni onlar da mənə kömək edir. Sağ olsunlar, veteran olduğum nəzərə alaraq mənə kömək edirlər. Dünən icranın nümayəndələri gəlib Hərbəzorbu ilə. Mən burada olmamışam. Ustanı, fəhləni burada təhqir ediblər, veteranı, qaziləri təhqir ediblər. Deyiblər ki, Ali Başkomandan, Cənab Prezidentin fərmanıdır ki, harada tikiliş, təzə tikiliş varsa sökülsün. Yəni, Prezidentin adından istifadə edib bu hərəkətləri eləyirlər, rüşvət istəyirlər. Mənə 3000-4000 ziyan vurublar. Ustanı, fəhləni təhqir ediblər burada, üstlərinə soxulublar, təhqir ediblər. Soların instrumentlərini qoymayıblar götürməyə. Bax bunu belə uçurub götürüblər instrumentlərin üstünə. 5000 10000 bir dənə balaca töyləyə görə, bir dənə balaca tikişə görə 5000 pul istəyirlər, rüşvət istəyirlər. Və usta burada işləyən usta, işçi heyəti də deyir ki, bura veterana aiddir. Bura Qarabağ qazisinin veteranındır. Töylə tikir özü üçün. Yəni yalvarıblar ki, bəs dəyməyin. O təhqir eləyiblər onların özlərində, mənim özümü də, mən burada olmamışam. Va belə söküb töküblər, çıxıb gediblər, deyiblər ki, bəs burada nəsə tikiliş olsa həm pul verəcəksiniz, həm də ki tutub aparıb basacağıq içəri. Mən də buradan üzümü tuturam aidiyyatı orqanlara, cənab prezidentə. Yəni imkan vermirlər yaşamağa. Birincisi ölkənin vətəndaşı kimi, ikincisi də ki mən Qarabağ veteraniyam, 2-ci Qarabağ müharibəsinin könüllü olaraq iştirak eləmişəm, Qarabağ veteraniyam. Xahiş edirəm bu məsələ ilə bağlı aidiyyatı orqanlar məşğul olsunlar. Bu da mənim öz şəxsi sənətli, sünətli yerimdir. Xəzər rayonu Binə qəsəbəsində yerləşir və buranın da Suraxan icra hakimiyyətinin orqanları dünən gəlir. Hərbəzorbu ilə